Salam hörmətli qanaz izləyiciləri. Bu bina məsə məsələ qəsəbəsində çox gözəl yerdə yerləşən Qurturş binalanı gedən yolda. Bax, belə bir şəxsi tikili 4 stol torpaq sahəsində inşa edilmiş. Bir də evimizin bundan səhnə fasad görünüşünü göstərəm. Bax, belə bir fasad görünüşündədir. Evimizin iki tərəfdən giriş tərəfi var. Bir sol tərəfdən, bir də sağ tərəfdən giriş tərəfi var. Burda bax belə bir həyat yaranması yani, ağac külək mə üçün qaz, su, işıq bunlar hamsi tam daimidir burda. Onu xatırladım sizə. Həyatında dekorativ ağaclar və meyvə yətirən ağaclar da mövcuddur burda. Burda əlavə olaraq göstədim on dostlar, sanata qoşulma mövcuddur burda. Bura həyatın sanata qoşuğudur. Və burda bax belə bir turnuk da mövcuddur burda burda əli məhcun məyəpası var burda həyətində həyətin işıqlanması çox gözəldir evimizin burdan da fasad yönünü görsədəm həyətin rahatlığına 2 dənə 3 dənə maşın girir burda bax belə bir yəni də tam ətdir həyətin sayısı var ki buradan da vaxtları görsədim sizə belə bir göz görüntüdür. Buradan da rahatlıqla hər tərəfə 2-3 dənə maşın daqıl olur. Yəni bura da maşın sala bəz istəyə görə. Evimiz sol tərəfindən də giriş var, sağ tərəfindən də giriş var. Birincil növbədə mən sizə sağ tərəfində girişlə tanış edim. Evimiz qatırlıdım, şəxsi tikilidir. Burada gördüyünüz kürsü kimi də burada qoşa daşdan inşa olunub. Evimizin bax, bax giriş hissəsidir. Sol tərəfdə bax belə bir otaq mövcuddur burda əli e, e, tam ətlə döşənmədir. Daha doğrusu, e, tam ətlə deyildə qranit metal ilə döşənmədir. Burada qranitlan döşənmədir. Burası isə ikinci mərtəbə qalxım pleyçandır. Burada birinci mərtəbəsidir. Burada bax belə bir kukhna studiyası mövcuddur burada. Evimiz mərtəbə arası manat betonla təsihlənib. Evimiz ümumilikdə 4 stolpa sahəsi üzərində 290 kvadrat ümumilikdə tikinti sahəsidir. Bax belə bir həm burada otub durmaq üçün həm nasıdır burada onu da görsəm sizə və yer isti pulla təchiz olunub. Olun. Burdan da birbaşa həyət yanına çıxışı var. Onu da göstərdim sizə. Nemiz çox gözəl tikintidir. Həttən artıq və bunun üstü də mərmərlə təchiz olunub. Burda isə birinci mərtəbəsində sağ tərəfdə yenə yəni də əlavə olaraq bir yataq otağı mövcuddur. Yuxarı gördüyünüz kimi hazır qoylan döşənmədir. Pəncərədə birbaşa həyətə baxır. Qapılar bahalı qapılardır. Yəni ucuz qapılar deyil. Burda yenə də sanuzun qarşısında burda yenə də kanal sıxətli və isı soyuq xəttli buraxılıb ki, burda da moykadan istifadə etmək olsun. Prosiyamızın sanuzadır, sanuzun dəyənişi genişdir. Yuxarısı asma tavanlandı. Bax belə bir asma tavandır. Sənədləri tam qaydasındadır. Bir baş natara qaydalı alıq-satqıdır. Burda suşlu qapısında kən burda isə istiforların radiator sistemi də burda. Əlavə burda termet də qoyulub. Nə desəm, mən sizə ikinci mərtəbəsini tanış edim. Bir daha xatırladım, 4 sot torpaq sahəsi üzərində 290 kvadrat evimizin ümumi tikinti sahəsidir. Burada isə birinci mərtəbəsini göstərdim ki, sizə kombisidir. Yəni təniz geniş böyük bir kombidir burda. İndi isə ikinci mərtəbəsini tanış edim. Bir ekran da gördüyünüz kimi manat betonun təfsil olub üstü e, taxtayla döşənilib. vəs evimizin ikinci mərtəbəsində burdan balkona çıxışdır. Onu da göstərdim sizə. Məktəb, avtobus, marketlər hamısı yaxınlığındadır. Yer cəhətdən hündür yerdə yerləşir. İkinci mərtəbədə isə bax bura bir yataq otağıdır. Yataq otağı genişdir. Döşəməsi taxta döşəmədir. Burada ikinci mərtəbədə sağ tərəfdə sanuzev, sanita qoşudu mövcuddur burada. Bax bura salon zəvidir. Sol tərəfdə isə sanitar qovşağı onu göstərmisiz. Bura da yenə də əlavə olaraq boypasdakı əl yumaq çumurcasıdır. Belə bir divan zə kamod da burada mövcuddur. Kombi is işlək vəziyyətdədir. 2-ci mərtəbədə 1 2 3 4 5 dən otaq mövcuddur burada. 1-ci mərtəbədə 3 ton otaq mövcuddur. Ümumiyyətlə 8 otaqdan ibarətdir. Burada sağ tərəfdə olan Əslində bura otaqdır, yəni mətbəx kimi saxlanılıb, iki ailəyə yararlıdır. Yəni bu buradan mətbəxi də rəğbə ilə istəyirsiniz, yəni otaq kimi istifadə edə bilərsiniz. Burada da kombi sistemli müxtəfəzəti, pəncərələr birbaşa öz həyətinə baxır. Onu da göstərdim sizə. Pəncərələr şotkalı və birbaşa həyətinə baxır. Cız görünə birbaşa panoramadır. Onu da xatırladım sizə. Burada isə yəni əlavə olaraq bir yataq otağıdır. Evimizdə çox az müddətə yaşayış olub, onu xatırladım. Yəni ikinci ev kimi istifadə olunur. Burada kondens, əlavə elektrik kabelləri də buraxılıb. Burdan yerləməsi görsədin. Bax, belə bir həyətin yəni, saһыna birbaşa pəncərəsı baxır. Ev məzən remontu sursəli qədər də hətta artıq. Xeymət isə hörmət qanazla düzəlmir. 165.000 manatda satışa çıxır. Əsl alıcılarından sözsüz ki, endirim olmaz. Burası isə ikinci mərtəbədəki şam 4-cü otağıdır. Otaqlar gördüyünüz kimi tənzilsiz genişdir. Burdan da pəncərəsi birbaşa yola baxır. Onu da göstərdim sizə. Bax, belə bir oyamızın yataq otağıdır. Və sonuncu yataq otağını mən sizə tanış edim. Burası bizim sonuncu yataq otağıdır. Bax, belə bir yataq otağıdır, bunu da görsəniz. Döşəməsi pol taxtasıdır. Mərtəb arası manaq betondur. Burdan da pəncərəsi birbaşa yola baxdı. Yəni pəncərəyə ümumiyyətlə qarşısını kəsən bir maneə yoxdur. İnşallah evə o insanlar Allah təala belə gözəl evlə qismət etsin. Kanalımıza abunə olmağı bir də bəyənmə unutmayın. Yeni satışa çıxan evlərim 1 noyabr. Siz tanış ola biləsiz. Evimiz də sənədləri tam qaydasında da bir başa çatara qədər satışdadır. Xüsusi mülkiyyətdir. 4 sot torpaq sahəsi üzərində inşallah olub, 290 kvadrat 8 otaqdan ibarətdir. Ətraflı məlumat üçün zəhm vurun, kanalımıza abunə olmağı, video bəyənməyi unutmayın. Yenə yəni saça çıxma evlərindən birinci növbədə siz tanış ola bilərsiz.